Ödəmə terminallarım pulu oğurluyur mu? 1 manat yükləmişəm, yükləməyib. Vəsaitin balansa gec oturma səbəbləri. Hamısı bərpa olunacaq. Əlillərin reabilitasiyası üçün şərait. Bütün prosedurlar var. Paytaxtda 3 bərpa mərkəzimiz fəaliyyət göstərir. Toyların çox və az olduğu vaxtlar. Ümumiyyətlə, toylar həddindən ziyadə zəif olur. Xüsusi günlərin tarixi necə seçilir? Böyüklərin məsləhəti bizim üçün önəmli. Ölkənin əsas səhər xəbər şousu. Günə doğru da görüşürüz. Ayrıca sizi götürəcəyik.